Məlum videomu yayıldıqdan sonra məclislərə gedirdim, məni alçaldırdılar. Zamanında məni sındırdılar, amma təmiz məhv edə bilmədilər. Bu sözləri müğənni Dana Durdana bizimlə sən proqramında söyləyib. Allah mənə qüvvət verdi. Bilirsiniz, bir qadına şər atmaq, onu alçaltmaq lazım deyil. Xatırladaq ki, 2009-cu ildə Dana Durdana yarı çıplak halda döyülərək videoya çəkilib. Daha sonra həmin video ictimaiyyət arasında yayılıb və ona əxlaqsız damğası vurulub.